Müasir dövrümüzü mobil telefonlarsız, xüsusən də internetsiz təsəvvür etmək demək olar ki, mümkünsüzdür. Hətta ölkədə bir gün internetin olmaması milyonlarla manat zərər deməkdir. Bəs ölkəmizdə hazırda internetin sürəti insanları qane edirmi? Bugün bunu öyrənəcəyik. İnternetdən istifadə edirsiniz? Bəli. İnternetin sürəti necə sizi qane eləyir? Yox, qane eləmir. Keyfiyyəti necə qane eləyir? Xeyr, zəifdir. Mobil biraz zəifdir. Biraz zəifdir. Yəni tam zəif olmasa, yəni istədiyimi yəni əldə edə bilərəm. İnternetdən istədiyim məlumatı tapa bilərəmsə, mən qane eləyir şəxsən. Məsələn, YouTube-a açmır video. Ayrıca WhatsApp-da zəif gedir mesaj. Şəxsi internetdən istifadə edəndə necə olur mobil operatorların internetinə? Megabayt yükləyəndə güclü olur. Amma ki Wi-Fi-nin sürəti zəifdir. Şəhər mərkəzində belə çox yerdə zəif tutur internet. Əsasən mobil operatorların İnternet şəbəkələri çox zəifdir. WhatsApp-da SMS-lər və Instagram-dan istifadə etmək olmur. Çox zəifdir. Yəni bu təkcə Bakıda belədir, yoxsa olduğunuz regionlarda da vəziyyət eynidir? Regionlarda həddindən artıq zəifdir. Bakıda biraz baxanda normaldır, amma regionlarda çox zəifdir. Böyük Britaniyanın Cable şirkəti ölkələrin ortalama internet sürətini araşdırıb. Hesablamalara görə Azərbaycan internetin sürətinə görə 207 ölkə arasında 141-ci yerdədir. Ölkədə internetin orta yükləmə sürəti 3.1 megabitdir. Orta hesabla 10 gigabaytlıq bir video yükləmək üçün 7 saat vaxt tələb olunur ki, Tayvanda bu əməliyyat üçün 16 dəqiqə kifayət edir. Digər ölkələrdə, məsələn, internet təqdim edəndə fiber optika verirlər və xidmətlər də verirlər üzərində. Nümunə bir neçə Avropa ölkələrini göstərmək olar ki, onlar nə edir? Sizə daxili telefon verir, şəhər nömrəsi və üstündə də fiber optika verir və həmin o şəhər nömrəsi əslində fiber internet üzərindən gedir. Bizdə isə bəlkə də 90% demək olar, internetlər telefon xətlərinin üzərindən gəlir. Artıq bu köhnəlmiş üsullardır. Ekspertlərin fikrincə, provayderlərin avadanlıqlarının köhnə olması internetin sürətinə mənfi təsir edən əsas amillərdəndir. Biz əgər hər hansı bir məlumata baxmaq istəyirsə, çox vaxt çalışır ki, xarici məlumatlardan, xarici mənbələrdən götürək. Bu da lokal datanın az olması ilə əlaqədardır. Yəni, çalışmalı ki, ümumiyyətlə, lokal data çoxalsın. Sizində nə edəmədilər? Provayderlər öz avadanlıqları yenilənməli, yeni kanallar təqdim etməlidirlər ki, digər ölkələrlə, digər təqdim olunan internetlərlə yəni ayaqlaşmış olsunlar. Mütəxəssislər bu cür xidmətlərin dövlət nəzarəti ilə özəl şirkətlər tərəfindən idarə edilməsini tövsiyə edirlər. Bazar liberallaşmalıdır, rəqabətli şərtlər formalaşdırılmalıdır, infrastrukturdan bərabər hüquqla istifadəyə şərait yaradılmalıdır. Yalnız bu yolla mən düşünürəm ki, müəyyən qədər irəliləyiş əldə etmək olar. Hər halda, bütün istiqamətlərdə inkişafda olan ölkəmizdə bu məsələyə ciddi yanaşılmalı və keyfiyyətli internetin verilməsi üçün lazımi addımlar atılmalıdır. Çünki çağımızda bu qədər aktual olan internet üçün sürət çox önəmlidir. Tehran Orcuoğlu, Elgün Hümmətov, Baku TV.